İmkan varsa keyflə yaşa. Əldən vermə, gödək ömrü. Nə tez gəlib, nə tez gedir, sanki boğu külə yaşa. Dedim ömür getmə, dayan, yaşamaqdan kimdir doyan? Qalmayan, gəl yada, min yadaydı gərək yox. 80 yaşa kim razıymış, onun ömrü dayaz imiş. İnsan ömrü nə az imiş, insan ömrü çiçəyir. Diləyirəm elə getmə özdən, dastan yazıb yarat sözdən. Əvvəl axır alar bizdən, borç veribdir, hələ yox. Məndir bən sardıyam, gəlib gəbənə. Mən dilbəri sordum gəlib gedəndən, dillər küsmüşdür barışmaz səndən. Mən itfaq etdim o qaçdı məndən, qaçdı mədasına qurban olduğum aman aman. Gözler.
sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Şahnaz muğamı öz de laf şertli Şahnaz'a kadar okudular. Sağ olun. Sağ olun. Öz yerim. Allah sesini verdin. Sağ olun. YouTube'da bakarsın. Fuat Rahim kardeşim, ben de şimdi sor. Hoş geldin diye konuklarımıza. Buyurun.